yersen, baba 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 bunu yiyirsen. Manav götü yuan. Sünsüde kalanda kaş kaldık. Sen bir şey öz arvadından bir haber tut. Sonra oturarsan Lemanla Baboşdan danışarsan. Sənə elə baxan biqriyyətdir, sənə baxan şərəfsizdir. Çünki Azərbaycanın prezidentini söyürsənsə. Girib sənin komitivin altında, sən Almaniyada otura-otura. Girib öz millətimiz sənə halaldı, halaldı yazırsa küləl onların başına. Yazanlara aiddir. Küləl sənə kimi kişi dıllağın da başına. Arvadından bir haber Manav Qabilin haftağa tutan. Sıçım Qabilin də ağzına, sənin də ağzına. Buradan birbaşa. Deyir, ostur. Sənin səhifəvində Manav bağlanmağına az qalıb. Darıxma, vuracaqlar Divazolubu, özdə pis. Yaxşı mı? Getdi birbaşa. Seviyyəsiz.